Salam əzizlərim, hər vaxtınız xeyir. Bugünkü mövzumuz həyatımızdakı işarələrlə bağlıdır. Sizcə, jestlərdən nə üçün istifadə edilir? Şəkillərdə təsvir edilmiş jestlər nəyi ifadə edir? Ümumiyyətlə, jest dedikdə mimikalarda yadımıza düşür. Təbii ki, biz artıq ikinci sinifdən bunlarla tanışıq. Yəni, jest nədir, mimika nədir, bu anlayışlarla tanışıq. Jestlər əl və qol hərəkətləridir. Danışanın fikrini daha aydın, daha yaxşı qarşı tərəfə çatdırmasında kömək edir. Eyni şəkildə də mimikalarda üz ifadələridir. Məsələn, bizim yadınıza gəlir, ikinci sinifdə də keçdikdə deyirdik ki, orada verilirdi qayda olaraq. Məsələn, üzgün olduğumuzda, kədərli olduğumuzda, sevincli olduğumuzda, bir şeyə çox təəccübləndiyimizdə, məsələn, ağzımız açıq qalır bu şəkildə təəccübləndikdə, kədərli olduqda qaşlar aşağı, eyni zamanda üz cizgiləri daha aşağı hissəyə yönəlir, gözlər daha kədərli hal alır, sevincli olduğumuzda daha yuxarı dartılır üz şəklimiz. Yəni, bunları artıq bir insanın həqiqətən də vəziyyətini, halını bilmək üçün onun mimikalarına, yəni üz cizgilərinə baxmaq, mimika üz cizgilərinə deyilir bu arada. Kifayət edir ki, biz onun haqqında məlumatlı olaq. Eyni zamanda da jestlərdən, yəni əl və qol hərəkətlərindən istifadə olunur. Öz yenə də duyğularımızı, düşüncələrimizi daha aydın şəkildə qarşı tərəfə ötürmək üçün. Bundan əlavə, daha aydın, ifadəli ötürmək üçün bəzən də hər zaman belə deyil. Məsələn, deyə bilərik ki, hə, jestsiz də danışa bilərik, əlbəttə jestsiz də danışa bilərik, fikrimizi ifadə edə bilərik. Sadəcə daha dolğun, daha ifadəli, təsirli olsun deyə bunlardan istifadə olunur. Və bir də bu işin digər tərəfi var. Daha ifadəli olsun deyə də istifadə olunur. Amma hər zaman belə deyil. Bəzən, bəzi peşələrdə, bəzi anlarda elə olur ki, səsimiz ya çox uzaqda oluruq, ya da belə bir imkan olmur ki, biz belə deyim də, tələffüzümüzlə, səslə danışarkən bunları ifadə eləyək. Məcbur qalırıq ki, işarələrdən istifadə eləyək, jestlərdən istifadə edək bu şəkildə. Aha, daha şəkillərdə təsvir edilmiş jestlər nəyi ifadə edir? Birinci şəkildə nəyi görürük? Yəni, iki əl bir-biri ilə sıxılıb, bu birliyin bir yerdə olmağın rəmzidir. Yəni, tərəfdaşlığın, belə deyim, rəmzidir. Qardaşlıq, tərəfdaşlıq, birlik bunların rəmzidir. İkinci şəkildə nəyi görürük? İkinci şəkildə əl çalmaq işarəsidir. Alqışlamaq, əl çalmaqdan ibarət şəkildir. Üçüncü şəkildə isə əsgər, yəni hərbi formada şəxs görürük və bu da əllərini yuxarı qaldırır. Bu şəkildə təslim olmaq deməkdir. Əslində, hərbidə təsliməm mənasına gəlir. Gəlin, indi isə mətnimizə baxaq. İşarələr dili. İnsanlar müxtəlif dillərdə danışırlar. Bu isə dilini bilmədiyimiz insanı anlamaqda çətinlik yaradır. Ancaq bir dil var ki, onu hamı bilir. Bu, jest və mimika dilidir. Bəzi jestlər var ki, beynəlxalq aləmdə tanınır və gündəlik həyatımızda istifadə edilir. Yüksələn yumruq işarəsi əsasən güc, birlik və dəstək mənalarını ifadə edir. Bu işarə ilk dəfə İspaniyada istifadə olmuşdu. Müharibə vaxtı döyüş yerindən təxliyə olunan uşaqlar bu işarə ilə bir-birini həmrəyliyə, güclü olmağa çağırış edirdilər. Burada mətni bölmək istəyirəm. Eyni zamanda da bizdə də dəmir yumruq ifadəsi gücün, birliyin rəmzidir. Hansı ki, 2-ci Qarabağ müharibəsində belə bizim devizimizə çevrilən işarələrdən biridir. Yəni, işarələrdən biridir. Daha sonra... Qələbə işarəsi qalibiyyət rəmzidir. Müharibədə müxtəlif yarışlarda qalib gələn zaman işlədilir. Bu işarə ingilis dilində qalibiyyət mənasını verən victory sözünün ilk hərfi kimi təsvir edilir. Bundan əlavə, bir sıra peşə sahələrində istifadə edilən jestlər də var. Gündəlik həyatda istifadə edilən işarələr bəzi peşə sahələrində fərqli mənalarda işlədilir. Məsələn, hamının mükəmməldir kimi istifadə etdiyi jesti dalğıcılar suyun üzünə qalxıram anlamında işlədirlər. Kəşfiyyatçıların da xüsusi işarələr sistemi var. Bu jestlər kəşfiyyat zamanı səs salmadan informasiya ötürməyə kömək edir. Bir çox idman növlərində hamı tərəfindən qəbul olunmuş jestlərdən istifadə olunur. Beynəlxalq yarışlarda müxtəlif ölkələrin nümayəndələri iştirak edir. Jestlər fərqli dillərdə danışan iştirakçılara bir-biri ilə ünsiyyət qurmağa imkan yaradır. Göründüyü kimi, bəzi jestlər nəinki gündəlik həyatımızda, həm də bir çox peşə sahələrində mühüm əhəmiyyət kəsb edir. Onlar nitqimizin daha təsirli və anlaşıqlı olmasına imkan yaradır. Deməli, ilk olaraq nə edirik? Əlbəttə ki, söz boğçasındakı sözlərə baxırıq. Təxliyə sözü gördük burada. Daha sonra mükəmməl, dalğıc. Təxliyə nə deməkdir? Təxliyə
hər hansı bir müharibə şəraitində, təkcə müharibə şəraitində deyil də, hər hansı bir fəlakət baş verdikdə, məsələn, zəlzələ olduqda. Yəni, müharibə zonasında əskərlər, hərbiçilər olur, amma eyni zamanda burada adi əhalinin, yəni sivil insanların dedikdə mülki əhali nəzərdə tutulur. Məsələn, biz, silahsız insanlar, belə deyim də, günahsız insan demirəm, yəni əskərlər, hərbiçilər günah var, sadəcə onlar döyüşmək üçün var. Amma bizim əlimizdə silah olmadığı üçün, biz belə deyim də, daha qorunmasız olduğumuz üçün bizə sivil insanlar deyilir. Bu səbəbdən. Daha sonra mükəmməl sözünün mənası nədir? Məncə bunun heç izahı olmasa belə hamımız bilirik ki, mükəmməl nə deməkdir? Qüsursuz, əla. Yəni, ingilislər demiş perfect. Yəni, heç bir qüsuru olmayan, səhvi olmayan, tam-tamına yerində, hər şey yerində olan işə, hadisəyə mükəmməl deyilir. Daha sonra dalğıc. Dalğıc əlbəttə ki, peşədir, peşədir, sahədir. Dalğıc kimə deyilir? Su keçirməyən xüsusi paltarla suya iniş edən peşəkar şəxslərə deyilir. Bu şəkildə. Bəli, söz boğçasındakı sözlərə də nəzər yetirdikdən sonra artıq çalışmalarımıza keçə bilərik. Cümlələri tamamlayın. Kəşfiyyatçılar jestlərdən istifadə edirlər. Çünki, baxın, nəyə görə kəşfiyyatçılar? Hər birinin cavabı mətnində var. Kəşfiyyatçıların da xüsusi işarələr sistemi var. Bu jestlər kəşfiyyat zamanı səs salmadan informasiya ötürməyə kömək edir. Əlbəttə ki, kəşfiyyatçılar, yəni digər, məsələn, düşmən tərəfdən məlumat almağa, yəni kəşf etməyə, belə deyim, onların məlumatlarını öz tərəfimizə ötürməyə xidmət edən şəxslərdir. Həm də, məsələn, orada nə baş verir, hansı yerlər daha təhlükəsizdir, hansı yerlərə hücum etmək daha doğrudur, düşmənin zəif nöqtələri hansıdır, güclü nöqtələri hansıdır. Yəni, o əraziləri, belə deyim, haqqında məlumat öyrənmək, kəşf etmək kəşfiyyatçıların işidir. Və təbii ki, onlar düşmənlə iç-içə olduqları üçün səs salmadan hərəkət etmək məcburiyyətindədirlər. Bu səbəbdən də işarələr sistemindən istifadə olunur. Yəni, qısa şəkildə deyirik ki, səs salmadan informasiya ötürməyə kömək edir. Daha sonra, dalğıcılar jestlərdən istifadə edirlər. Çünki, sizcə dalğıcılar, bayaq da dedik, dalğıc kimlərə deyilirdi? Su keçirməyən xüsusi paltarla suya iniş edən peşəkar şəxslərə deyilirdi. Yəni, əgər yəni, suda danışdığınızı görmüşsünüz, kimisə suda danışdığını görmüşsünüz ya da danışdığını eşitmişsiniz suda kimisə, xeyr. Acı başımızı suya saldıqda nəfəs belə ala bilmirik, qaldı ki, danışmaq. Yəni, nəfəs belə almaq qeyri-mümkündür suda bizim üçün. Qaldı ki, danışmaq. Suda danışmaq olmur. Suda səs ötürmək olmursa. O zaman, təbii ki, biz nə etməliyik? İşarələr sistemindən istifadə etməliyik. Yəni, suyun altında danışmaq olmadığı üçün dalğıcılar jestlərdən istifadə edirlər. İdmanda xüsusi işarələrdən istifadə edilir, çünki, baxın, burada da dedi. Beynəlxalq yarışlarda müxtəlif ölkələrin nümayəndələri iştirak edir. Jestlər fərqli dillərdə danışan iştirakçılara bir-biri ilə ünsiyyət qurmağa imkan yaradır. Məsələn, bir idmançı Yaponiyadandır, bir idmançı Türkiyədəndir, bir idmançı İngiltərədəndir, bir idmançı Braziliyadandır. Görün, neçə fərqli dillərdən olan ölkələrin nümayəndələri var. Təbii ki, onların hər biri, belə deyim də, düzdür, deyirik ki, beynəlxalq dil ingilis dilidir, hər kəs ingilis dilini bildikdə müəyyən qədər danışa bilər, ünsiyyət qura bilər, əlbəttə ki. Amma hər kəs də ingilis dilini bilmir. Bu da var. Yəni, hər kəs ana, elə insanlar var ki, ana dilini bilir və ingilis dilini orta səviyyəli bilir ya da ümumiyyətlə, belə deyim də, beginner, yəni hələ təzə başlayır, hələ heç bir informasiyası yoxdur. Buna görə də işarələr sistemi hər zaman insanların köməyinə çatır. Cümləmizi tamamlamadıq. İdmanda xüsusi işarələrdən istifadə edilir. Çünki iştirakçılar fərqli ölkələrin nümayəndələri olur və eyni dildə danışmırlar. Bu şəkildə. İndi isə düşün və cavab ver hissəsinə baxırıq. Mətni yazmaqda müəllifin əsas məqsədi nədir? Jest və mimika anlayışlarını izah etmək, jestlərin mənası və əhəmiyyəti haqqında məlumat vermək, jestlərin yaranma tarixini araşdırmaq. Baxın, jest və mimika anlayışları izah olundu. Xeyr. Burada axı izah olunmadı ki, məsələn, demədi axı mimika üz cizgiləridir, demədi axı jest əl-qol hərəkətləridir, onların tam olaraq açıqlamasını vermədi bizə. Düzdür, biz deyə bilmərik, yəni mətndə bu sual haqqında əsas özə məqsəd soruşulur. Əsas məqsəd soruşulur. Bu deyil. Jestlərin yaranma tarixini araşdırmaq, heç yaranma tarixindən danışıldı. Yəni, sadəcə bir təkrar da deyildi, dedi, ilk dəfə
İspanyada yumruq işarəsi. Sadəcə bu fikir keçdi ki, bu işarə ilk dəfə İspanyada istifadə olmuşdu. Bir də demişdi ki, qələbə işarəsi ingilis dilində qalibiyyət mənasını verir. Bu söz. Bu da yəni tarixi fakt deyil də. Sadəcə belə olub. Əsas məqsəd ta, baxın, bir-iki nüans ola bilər, amma əsas məqsəd nədir? Bütün mətin yazılmağı, səbəb nədir bütün mətnin yazılmağına? Əlbəttə ki, jestlərin mənası və əhəmiyyəti haqqında məlumat vermək. Çünki bayaqdan danışılır. Yüksələn yumruq işarəsinin əhəmiyyəti nədir, harda istifadə olunur deyir. Qələbə işarəsinin əhəmiyyəti nədir, harda istifadə olunur deyir. Daha sonra peşələrdə, məsələn, kəşfiyyatçılar, dalğıçılarda, eyni zamanda idman yarışlarında, yəni əhəmiyyətini izah edir. İşarələr sistemi, əgər bu işarələrdən istifadə etməsəydik nə olardı və s. Yəni bunu insanda fikir formalaşdırır. Daha sonra keçək çey tapışığına, sizcə şəkillərdə təsvir edilmiş jestlərdə hansı fikir çatdırılır? Jestləri cümlələrlə ifadə edib yazın. Məsələn, birinci nümunəni verib. Baxın, şəkildə. Kəşfiyyatçı demək istəyir ki, dayan, gəlmə. Yəni, əli ilə dayan işarəsi edir. Çox ehtimal ki, hələ qarşıdakı zonadan, yerdən əmin deyil ya da təhlükəli olduğunu hesab etdiyi üçün dayan, gəlmə işarəsini verir. Deməli, ikinci şəkildə baxırıq. İkinci şəkildə polis təsvir olunub və polis maşınları görür ki, eyni zamanda fitlə və əlindəki çubuqla, qırmızı çubuqla saxlamağa çalışır. Biz burada nə deyə bilərik? Polis demək istəyir ki, maşını saxla. Yəni, polis dayan, maşını saxla demək istəyir. Baxın, burada eyni zamanda nə üçün? Həm deyə bilərsiniz ki, polis səslə deyə bilməz ki, maşını saxla və s. və laxır. Bu, mədəniyyət və qeyri-etik normaların da çərçivəsinə kənara çıxır və qeyri-mədəni səslənir. Təsəvvür edin ki, polis maşında oturmuşsunuz və polis sizə qışqırır ki, maşını saxla, sənə deyirəm, saxla maşını. Yəni, bu şəkildə yəni, kim istəyər ki, ona müraciət olunsun ya da elə bir situasiyanın içərisində düşsün? Xeyr, heç kim istəməz. Ona görə, yəni, işarələr sistemi ilə bu daha yaxşı və daha nizam intizamlı, daha etik çərçivələrdə olur. Daha sonra dalğıçılarda baxaq. Aha, biz burada nə demişdik? Baxın, mətində. Gəlin, mətnə qayıdaq. Məsələn, baxın, bu cümləyə baxın. Məsələn, hamının mükəmməldir kimi istifadə etdiyi jesti dalğıçılar suyun üzünə qalxıram mənasında istifadə edir şəkildə. Demək ki, mükəmməldir işarəsi yuxarı qalxıram mənasındadır. Düzdür, qalxıram mənasındadır. İndi isə mükəmməlin əksi olan işarə var, yəni çox pisdir də, bərbaddır işarəsi. Bunu sizcə dalğıçılar nə üçün istifadə edir? Aşağı inirəm. Baxın, yuxarı qalxıram, yuxarı qalxıram deyirdi. İndi isə aşağı tərəfədir istiqamət, ona görə aşağı inirəm, yəni suyun dibinə eniş edirəm mənasındadır. Ona görə də nə deyirik? Dalğıc deyir ki, suyun dibinə enirəm, yəni eniş edirəm mənasında. Daha sonra burada hakim görürük, futbol yarışlarındakı hakim. Hansı ki, qolun vurulub-vurulmadığını təsdiq edir və yaxud hər hansısa bir qanuna uyğunsuzluq olduqda, qaydalara zid hərəkət olduqda qeyd edir. Hakimlər hansı kartları verir futbolda? Ən çox sarı kartlar və qırmızı kartları. Bundan öncəki dərsdə qırmızının yadınıza gəlirsə, qadağan işarəsi olduğunu da, yəni xəbərdarlıq, qadağan işarəsi olduğunu da vurgulamışdıq. Sarı kart xəbərdarlıq verirdi ki, yəni bir də eləmə, bir də eləsən oyundan kənarlaşdırılacaqsan. Amma artıq qırmızı kart hər şeyin, yəni bərbad vəziyyətdə olduğunun göstəricisidir. Yəni artıq oyundan xaricsən, oyundan kənarlaşdırılırsan deməkdir. Aha, yəni hakim demək istəyir ki, oyundan kənarlaşdırılırsınız, yəni oyundan çıxırsınız. Belə. İndi isə D-yə keçək. İlk smaylik mətnini dinləyin və qeydlər götürün. Götürdüyünüz qeydlər əsasında smaylikin yaranması haqqında danışın. Aha, gəlin indi isə mətnimizə baxaq. İlk smaylik mətni. Mimika və jestlərin ifadəsi zamanı müxtəlif smayliklərdən istifadə edirik. İlk dəfə sarı gülümsəyən smayliki Amerika rəssamı Harvey Ball çəkib. Bu smaylikin qəribə yaranma tarixi var. Belə ki, 1960-cı illərin əvvəllərində Amerika şirkətlərinin birində işçilərin iş rejimi çox yorucu və gərgin idi. İşləri ağır olduğundan onlar çox əsəbi və kədərli olurdular. Hər dəfə müştərilərlə görüşdükdə gülümsəməyi unudurdular. Bunu görən şirkət rəhbəri problemi həll etmək üçün yol axtarır. Düşünür ki, elə bir yol tapsın ki, işçilər gülümsəməyə məcbur olsunlar.
bu məqsədə nail olmaq üçün qeyri-adi reklam kampaniyası keçirmək qərarına gəlir. Burada yadda qalan bir simvoldan istifadə olunmasını istəyir. Bunun üçün rəssam Harvey Ball-a müraciət edir. Problemin gülümsəməklə bağlı olduğunu görən Ball gülümsəyən üst smiley-ni yaradır. Rəssamın ideyasını bəyənən şirkət rəhbəri smiley-dən döş nişanı hazırlatdırır. Bu nişanı bütün şirkət işçilərinə paylayır. Hər dəfə işçilərin üzərində gülümsəyən üz nişanını görən müştərilər bunu çox bəyənirlər. Hətta onlar özləri üçün də smiley-i sifariş edirlər. Beləcə, ilk smiley insanlar arasında tanınmağa başlayır. Sonralar smiley xoş gününüz olsun şəri ilə bütün dünyada məşhurlaşır. Bugün hər kəs bu smiley-dən istifadə edir, bəli. Hətta bizim elektron vasitələrimizdə, telefonlarda, kompüterlərdə, tabletlərdə də bu smiley-lərdən istifadə olunur. Təkcə güləyən deyil, gülən üz deyil, bütün duyğuların ifadəsi əksini tapan smiley-lər var. Keçək növbəti tapşırığa, e-tapşırığına verilmiş mövzularda plakat hazırlamaq üçün işarə və simvolların şəklini toplayın. Evdə təhlükəsizlik qaydaları, yenidən istifadə və təbiətin müdafiəsi, düzgün qidalanma, virus və xəstəliklərdən qorunma. İndi isə gəlin baxaq. Nəyə baxaq? Evdə təhlükəsizlik qaydaları. Baxın. Ümumi bir şəkil götürdük, yəni bunun içərisində bir neçə işarələr ola bilər və bu işarələr bizə təbii ki, qadağandır işarəsinin mənasını verir. Bunlardan birincisi nədir? Baxın, elektrik yuvasına naqili qoşmaq, həm də necə qoşmaq? Yaş mühitdə, yəni su olan mühitdə, nəm mühitdə olmaz. Çünki elektrik cərəyanı yaşda daha həssasdır, yəni daha pis təsir göstərir və daha güclü təsir göstərir. Qəti şəkildə elektriklə suyu bir yerə qoymayın. Daha sonra digər təhlükəsizlik qaydası bu xüsusilə daha yaşı az olanlar üçündür əlbəttə, amma hər kəsə aiddir yəni. Əgər tanımadığınız bir şəxs, tanıdığınızdan əmin olmadığınız bir şəxs qapını döyürsə, o şəxsə nə edirik? Əlbəttə ki, qapını açmırıq. Yəni, tanımırıqsa, ailə üzvlərindən deyilsə, tanıdığımız bir şəxs deyilsə, əlbəttə ki, qapını açmırıq. Daha sonra üçüncü şəkildə görürük ki, kibritlə oynayan bir uşaq verilib. Əlbəttə ki, bu da qadağandır. Nəyə görə? Birincisi, özünü zədələyə bilər. Yəni, istifadə qaydasını əgər az yaşlılar yəni yanında kibrit çöpü görürsünüzsə və onların yaxınlığındasa bunu etməyin, yəni kənarlaşdırın. Çünki az yaşlılar istifadə qaydasını bilmirlər, məhz o səbəbdə. Məsələn, böyük insan bilir ki, bəli, bu düzgün istifadə etməsəm əlimi yandıra bilərəm, düzgün istifadə etməsəm yerə düşə bilər, daha sonra yeri yandıra bilər, daha böyük yanğına, yəni geniş miqyaslı yanğına səbəb ola bilər. Böyük insan bunu anlayır, yəni yetişkin insan ən azından bunu anlayır. Amma az yaşlılar əlbəttə ki, bunu anlamırlar və bunun necə zərərli olduğunu bilmirlər. Ona görə də uzaq tutmaq lazımdır. Eyni zamanda da çalışmaq lazımdır az yaşlıları yanar qazdan, belə deyim, qazın üzərindəki qaynar yeməklərdən, mayələrdən qoruyaq və nəhayət elektrik yuvasına əlimizi vurmamaq, toxunmamaq. Yəni, bu da qadağandır, çünki elektrik nə edə bilər, cərəyan vura bilər. Evdə təhlükəsizlik qaydalarına aid bu şəkili vermək məncə daha yaxşıdır. Həm qısa konkret şəkildə də ifadə olunur. Digər hansı idi? Yenidən istifadə və təbiətin müdafiəsi. Yenidən istifadə etmək əlbəttə ki, önəmlidir. Çünki biz bilirik ki, plastikdən istifadə ümumiyyətlə dünya üzərində, eyni zamanda da fərq yoxdur bütün ölkələr üzərində, bizim ölkədə də həmçinin problemlər yaranır. Plastikdən, eyni zamanda salfanlardan istifadə etmək, plastik məhsullardan istifadə etmək təbiəti belə deyim, korluyur. Çünki plastik torpağa qarışa bilmir, çürümür. Yəni, o çürümə prosesi baş vermədiyi üçün torpağa qarışa bilmir. Və bu da onun, belə deyim, təbiətə zərərli olmasına gətirib çıxarır. Bir qalıntı kimi, bir tullantı kimi sonsuz döngü ətrafında fırlanmasına gətirib çıxarır. Nəsə, yəni, mürəkkəb baracadığım qədər mürəkkəb cümlələrə qurmamağa çalışıram, amma yenə də yenidən istifadə olduqca önəmlidir. Yəni, əgər bir şeyi təkrar-təkrar istifadə ediriksə, məsələn, nə üçün? O plastiki tullantı kimi harasa atmaqdansa, yenidən həmin qablara, yəni plastik üçün qablara tullantı qutularına atmaqla, onun yenidən həmin plastikin ən azından yenidən istifadəsinə səbəb ola bilərik. Nəinki təbiəti çirkləndirməsinə. Sizlər üçün eyni zamanda həm həyat bilgisi kimi olar, həm də belə deyim, dünya görüşü artırmaq üçün də ola bilər.
bu şəkli qoydum. Düzdür, burada ingilis də altında yazır. A waste, plastic, metal, glass, paper, organic, yəni bu şəkildə yazır. Amma heç bir fərqi yoxdur, bildiniz, bilmədiniz. Onsuz da mən onları tərcümələri ilə deyəcəm. Heç tərcüməyə də ehtiyac yoxdur. Çünki yuxarı hissəsində, yəni göstərilir tam olaraq ki, hansı qutulara nə atılmalıdır. Qırmızı rəngli tullantı qutularına. A waste yazılıb, yəni elektronik cihazlar atılmalıdır. Baxın, şəkildə də görürsünüz. Kompüter, telefonlar, planşetlər, tabletlər, yəni fərqi yox, məsələn, lampalar, elektriklə işləyən elektronik cihazlar olan bütün əşyalar e-waste, yəni qırmızı tullantı qutularına atılmalıdır. Digərində plastik, yəni narıncı rəngli tullantı qutularına plastik əşyalar atılır. Yenə də dedik, plastik zərərlidir. Təbii ki, onları tullantı kimi təbiətə atmaqdansa, çirkləndirməkdənsə yenidən emal etmək daha sərfəlidir. Sarı qaba baxırıq. Sarı qabda metallar görürük. Məsələn, dəmir ola bilər, mis ola bilər. Bu kimi metallar metal vasitələrdən hazırlanan bütün alüminium ola bilər. Bütün əşyalar məhz sarı tullantı qutularına atılır. Daha sonra yaşıl rəngli tullantı qutularına şüşələr atılır. Yəni, məsələn, baxın, şəkildə də göstərilib. Pəncərə qırılıb şüşəsi, daha sonra hər hansı şüşə butulkaların şüşəsi, stəkanın şüşəsi, güzgünün şüşəsi. Bunların hər biri, metal glass deyirik də, yəni şüşə. Hər biri yaşıl tullantı qutularına atılır. Daha sonra mavi tullantı qutusunda görürük ki, kağızlar, yəni karton, kağızlar, nə məmulat varsa bunlara aid, hər biri ona atılır əşyalara. Daha sonra qara tullantı qutusunu görürük. Burada isə təbii olan meyvələr, tərəvəzlər, yeməklər, çiçəklər, bitkilər, təbii olan hər nə varsa, burada qara tullantı qutularına atılır. Daha sonra gəlirik düzgün qidalanma. Düzgün qidalanmaya aid bu şəkli seçmişəm. Məncə, çox yerinə də uyğundur bu şəkil. Düzgün qidalanma. Baxın, yenə də deyirəm, burada ingiliscə yazılmalı sizi narahat etməsin. You are what you eat. Yəni, sən nə yeyirsənsə, osan. Çünki biz nə ilə qidalanırıqsa, həqiqətən o bizim orqanizmimizə də təsir eləyir. Eyni zamanda beynimizin inkişafına da təsir eləyir. Eyni zamanda da bizim əhval ruhiyyəmizə də təsir eləyir. Yəni, yediklərimizin əslində bizim həyatımızda rolu olduqca böyükdür. Baxın, sağ tərəfdə və sol tərəfdə insan təsvir olunub və sol tərəfdəki görürsünüz daha, belə deyim, sağlam olmayan, daha üst mimikalarından da görmək olur da, xoşbəxt hiss etməyən, yəni bədbin hiss edən, sağlam görünməyən, həm mental cəhətdən, yəni fikir cəhətdən, həm də bədən cəhətdən sağlam görünməyəndir. Və əlində nə var? Görürsünüz ki, əlində fast foodlar deyirik də biz onlara. Yəni, fast sürətli deməkdir. Küçədə yediyimiz yeməklər, belə deyim də, ya da girir, belə reklam etmək istəmirəm, qızardılmış yeməklər, tez alınan yeməklər, bu şəkildə olan yeməklərə biz fast food deyirik də. Məsələn, baxın, altında verilir. Şəkərli su, şəkərin özü, bir çox yeməklər var. Məsələn, şirniyyatların bir çoxu elə, kremlər, görürsünüz, yağ, yağın özü. Bunlar hər biri fast foodda istifadə olunan ingredientlərdir. Daha sonra baxırıq sağ və sol tərəf. Sağdakı insan daha düzdür, baxın, əlində təbii qida yiyir, özdə almanı yiyir, meyvə yiyir və daha sağlam olduğuna işarədir. Bu arada bu demək deyil, yəni kimsə kökdürsə, o insan sağlam deyil, kimsə doludursa, o insan sağlam deyil. Xeyr, yəni hər kəsin orqanizmi fərqlidir. Məsələn, gedib bir kök insan gördüyünüzə, xahiş edirəm, gedib deməyin ki, ona siz sağlam deyilsiniz. Xeyr, hər kəsin orqanizmi fərqlidir. Sadəcə, əgər həddindən artıq, belə deyim də, sağlam olmayan şəkildə kökəldiyini görürsünüzsə və xoşbəxt, belə deyim, olmadığını hiss edirsinizsə, bilin ki, qidalanmasında da problem var bu şəkildə. Sağlam olan insanlarda ət, balıq yeməkləri daha çox görülür, mineral yeməklər, yəni vitaminlərlə bol olan, bunlar da təbii ki, hansı olacaq? Meyvələr və tərəvəzlər. Bir də burada bəli, ən çox vegetarianların, yəni ət yeməyənlərin üstünlük verdiyi brokoli kimi yeməklər də görünə bilər. Daha sonra virus və xəstəliklərdən qorunma. Hansı yollarla qoruna bilərik virus və xəstəliklərdən, xüsusilə hava yolları ilə keçən virus və xəstəliklərdən? Əlbəttə ki, qoruyucu maskalar taxmaqla. Yəni, qoruyucu maska taxmaqla, hə,
Hətta lazım gələrsə, yəni virusun çox yayıldığı dövrlərdə yadımıza gəlir ki, metroya falan əlcəklə minənlər də var idi. Yəni, qoruyucu maskalar, bəli, qoruyucu əlcəklərlə qoruna bilərik. Eyni zamanda əllərimizi hər gün, hər zaman mütəmadi olaraq, mütəmadi davamlı şəkildə nə etməliyik? Sabunla yumalıyıq. Hər hansısa bir xəstəlik, yəni yayılan bir xəstəlikdən söhbət gedirsə, təbii ki, vaksinasiyası edilməlidir. Eyni zamanda da evdə dezinfeksiya olmalıdır. Təkcə biz özümüzü spirtlədik, hə, yəni spirtləndik, maskanı taxdıq, oturduq. Xeyr, bacardığımız qədər evin də hər küncünü, əgər elə bir infeksiyadan söhbət gedirsə, dezinfeksiya etməliyik. Bir də, məsələn, sosial ara məsafə saxlanmalıdır. İnsanlar bir-biri ilə, belə deyim də, çox təmas halında olmamalıdır. Bu da virus və xəstəliklərdən qorunma yollarına aid ola bilər. Bir də yenə də sağlam qidalanma da bura aid ola bilər ki, C vitamini, yəni vitaminlərlə, C, D vitaminləri ilə, eyni zamanda B vitaminləri ilə zəngin olan qidalar yeyilməlidir ki, immunitet sistemi güclü olsun və bu xəstəliklərə tez qalib gələ bilək. Belə, bunun üstündə çox danışdıq. Daha sonra plakat hansı mövzuda hazırlanıb? Mövzuya aid məlumat vermək üçün hansı işarələrdən istifadə olunmuşdur? Həmin işarələrin mənası haqqında danışın. Baxaq, bugün kifayət qədər su içdinmi? İnsan bədəninin 75% sudur. Baxın, burada nəyə işarə göstərilib? Demək olar ki, 75%-ə qədər su olduğunu göstərib. Yəni, çoxunun su olduğunu göstərib işarələrlə. Gün ərzində içməli olduğumuz suyun miqdarı, stəkan, 8 stəkan verilib və hər biri də doldurulub. Demək ki, 8 stəkan içməliyik. Daha sonra yuxudan oyananda 2 stəkan, hər yeməkdən əvvəl 1 stəkan, duş qəbul etdikdən sonra 1 stəkan, yatmazdan əvvəl 1 stəkan, toplayanda 8 stəkan olmur, amma hər nəysə. Niyə suyu içməliyik? Baxaq, bayaq da dedik, baxın, 75% əgər orqanizmimizin 75%-i sudan ibarətdirsə, demək ki, orqanizmin bir çox funksiyalarını da idarə edici qüvvəsi nədir? Sudur, mayedir. Hərəkətə keçirən funksiyaları sudan ibarətdir, belə deyim. Beynin inkişafı, yəni su içməliyik, çünki beyin inkişaf eləyir. Ürək sağlam olur, əhval-ruhiyyəmiz yerində olur, bədənimiz daha möhkəm olur, oynaqlarımız daha sağlam olur, eyni zamanda da metabolik sistemə, yəni həzm sisteminə də müsbət təsirini göstərir. Daha sonra, sizcə nə üçün suyun əhəmiyyəti haqqında hazırlanmış plakatlarda məlumatın çoxu işarələrlə verilib? Nə üçün verilə bilər? Birincisi, insanların diqqətini tez cəlb etsin deyə, daha maraqlı olsun deyə. Bir də uzun-uzadı mətnlər yazılmasın. Elə qrafiklə, şəkillə, işarə ilə bildirilsin ki, bəli, qısa konkret olaraq hansı fikirləri sizə çatdırmaq istəyirik. İndi baxaq. Faydalı məsləhət, plakatda işarələr. Plakatda fikri qısa və konkret, bəli, ifadə etmək üçün işarələrdən istifadə edilir. Bu, məlumatların asan qəbul olunmasına və yadda saxlanılmasına kömək edir. Çünki biz ən çox informasiyanı daha çox nə ilə alırıq? Vizual şəkildə, yəni görüntü şəklində. Gördüyümüz şeylər daha çox yadımızda qalır, nəinki oturub onu oxuyana qədər bizimki bizdən gedir. Daha sonra plakatda verilmiş məlumatları rabitəli mətnə çevirib yazın. Əgər yazmış olsaq, bu şəkildə yazarıq. Bugün kifayət qədər su içdinmi? İnsan bədəninin yarıdan çoxu 75%, yəni sudan ibarətdir, sudur. Bədənimizdəki suyun düzgün tənzimlənməsi üçün gün ərzində 8 stəkan su içməliyik. Yuxudan oyanarkən, hər yeməkdən öncə, duş qəbulundan sonra və yatmazdan əvvəl. Bəs nə üçün su içməliyik? Gün ərzində yetəri qədər su içmək beynin inkişafına müsbət təsir edir. Gün boyu xoş əhval ruhiyyə yaradır, ürəyimizin sağlam şəkildə döyünməsi üçün də faydalıdır. Təkcə bunlarla da bitmir. May, yəni suyun qəbulu, su qəbul etmək, oynaqların sağlam olmasına kömək olur, eyni zamanda həzm prosesini də sürətləndirir. Bu şəkildə. C-yə baxırıq, ölmüş mövzuda plakat. Aha, baxın, təqdimat plakat olduğu üçün, araşdırma mövzusu olduğu üçün onun bir neçə yerdə deyir. Əvvəl şəkillər tapın deyir, daha sonra plakatı tərtib edin. Əslində, mənim göstərdiyim, bayaq göstərdiyim şəkillər elə plakata bərabər idi. Siz o şəkildə təqdimatınızı elə etmiş ola bilərsiniz. Plakatı tərtib edərkən uyğun işarə və simvollardan istifadə edin. Artıq etmişik. Yəni, bu tapşırıqı etmiş sayılırıq, çünki bundan öncəsində etdik. İndi isə keçək buta mətninə. Oxuyaq. Buta naxışı haqqında nə bilirik? Bilirik ki, milyon bir naxışdır. İstifadə olunur, kəlağaylarda istifadə olunur, xalçalarda istifadə olunur. Yəni, milli ornamentdir də, belə deyim. Milli bəzəkdir. Ona görə bir çox milli
mənəvi dəyərlər daşıyan əşyalarda istifadə oluna bilir. Buta Azərbaycan xalçalarında və milli geyimlərdə ən çox istifadə olunan naxışlardan biridir. Butanın mənası və yaranma tarixi ilə bağlı müxtəlif fikirlər var. Buta sözünün bir mənası gönçə deməkdir. Həqiqətən buta gönçəni, gülləçəyini xatırladır. Bəzi tədqiqatçılar alov diliminə bənzədiyinə görə butanı od, alov rəmzi kimi qəbul edirlər. Digərləri isə butanı tovuz quşunun təsviri ilə bağlayırlar. Doğrudan da xalçalarımızda bu quşun təsvirinə tez-tez rast gəlinir. Güman etmək olar ki, sonradan tovuz quşunun rəsmi sadələşdirilmiş və buta ilə əvəz edilmişdi. Belə bir fikir də var ki, buta 9 rəqəmindən yaranmışdı. Bu ədədi istənilən başqa ədədə vurduqda alınmış ədədin rəqəmlərinin cəmi 9-a bərabər olur. Yəni 9 × 3 = 27. 27-nin də rəqəmləri cəmi, yəni 2 + 7 = 9 və yaxud da 9 × 7 = 63, 63-ün rəqəmləri cəmi, yəni 6 + 3 = 9 və s. 9 yeganə belə rəqəmdir. Buna görə də bir çoxları onu müqəddəs rəqəm hesab edirlər. Hazırda üzərində buta təsviri olan yüzlərcə Azərbaycan xalçası dünyanın məşhur muzeylərini bəzəyir. Bu arada 9 mənim də sevimli rəqəmimdir. Aha, keçək növbəti tapşırıqa. Mətndə buta ilə bağlı hansı mülahizələr verilmişdi? Baxın, bəzi tədqiqatçılar onu alov diliminə bənzədir. Yəni, od alov rəmzi kimi qeyd edirlər. Bəziləri butanı tovuz quşunun təsviri ilə bağlayırlar. Bəziləri isə 9 rəqəmindən yarandığını iddia edir. Yəni, əsasən 3 fərqli mülahizə görmüş oluruq. Buta mətnini yazmaqda müəllifin məqsədi nədir? Gəlin geri qayıdaq, o hissəni qoymamışıq. Aha, məhz 3B tapşırığının dəftərdə izahını bu hissəyə köçürməmişdim deyə bir də onu yazdıq. Buta gülün ləçəyini xatırladır, bunu deyənlər var. Buta alov dilimini xatırladır, bunu deyənlər var. Bayaq da işarə elədiyi dedi. Buta tovuz quşunu xatırladır, bunu deyənlər var. Bir də buta 9 rəqəmini xatırladır, bunu deyənlər var. Belə. Daha sonra buta mətni yazmaqda müəllifin məqsədi nədir? Yəni, əsas ideya. Müəllif nəyi demək istəyir? Mətnin ideyası nə ilə bağlıdır? Əlbəttə, müəllif burada nə demək istəyir? Demək istəyir ki, buta naxışının yaranma tarixini. Baxın. Yaranma tarixini. Bir də nəyə əsaslanaraq yaradıldığını araşdırmaqdır. Yəni, nə zaman yaranıb, hansı zaman dilimində yaranıb, bir də nəyə üçün yaranıb? Yəni, nəyə bənzədilərək yaradılıb bu ornament, bu naxış? Nədən ilhamlanıb? Bu naxışı yaradarkən, bu şəkildə. Sizcə xalçalar üzərində təsvir edilmiş əl-ələ tutan insanlar və dəvə kərvanı nəyi ifadə edir? Əlbəttə ki, baxın, əl-ələ tutan insanlar, yəni burada yəni birliyin rəmzi ola bilər. Bir də yadınıza gəlir Qobustan qayalarında əl-ələ tutan insanlar, yəni o da yallı, hal-hazırda milli rəqsimizdir, yallı rəqsini bildirir. Eyni zamanda əl-ələ tutmaq məncə bu da yallı ilə bağlı ola bilər və insanların birliyini də göstərə bilər, xüsusilə də şənliklərdə. Daha sonra isə dəvə karvanı. Bundan öncəki dərsdə də demişdik, karvan işarəsi ümumiyyətlə nə ilə bağlı idi? Bəli, bəzi ticarət yollarının, məsələn, Bakıdan keçməsi ilə bağlı idi, Azərbaycandan keçməsi ilə bağlı idi. Məhz bu da elə ona görə də dəvə karvanlarından istifadə olunur ornament kimi. Daha sonra keçək, naxışların dili adlı mətni dinləyin və qeydlər götürün. Gəlin, son olaraq naxışların dili mətnini də oxuyaq. Xalçalar üzərində müxtəlif naxışlardan istifadə edilir. Belə hesab olunur ki, hər bir naxış müəyyən bir sözü ifadə edir və hər birinin öz mənası var. Bəs bu naxışları necə fərqləndirirlər? Xalçalarda ən çox istifadə edilən naxışlardan həndəsi elementli naxışlardır. Bu tip naxışlar çox sadə formaya malikdir. Məsələn, dairə günəşi ifadə edir. İkinci ən geniş istifadə olunan naxışlar nəbati naxışlardır. Nəbati naxışlar güllərdən, lalə, qızıl gül, süsən, qərənfil və s. və ağaclardan, nar, palıd, sər və s. ibarət olan naxışlardır. Bundan başqa, heyvan motivli naxışlar da geniş yayılmışdır. Belə naxışlarda heyvan və quşların sadə təsvirləri verilir. Quş ornamentləri içərisində tovuz quşu, göyərçin, bülbül, heyvan ornamentləri içərisində ceyran, əjdaha ən qədim naxışlardandır.
Son olaraq deyə bilərik ki, bütün bu naxışlar insanın gündəlik həyat tərzini, məşğuliyyətini, dinini özündə əks etdirir. Xalqın yaşayışı haqqında məlumat verir. Artıq biz bundan əvvəlki dərsdə də bilirik ki, necə ki, bayraqların üzərindəki işarələr də eyni bəzi ölkələrin milli mənəvi dəyərləri haqqında məlumat verirdisə, eyni zamanda da rəsimlərdə də, xalçalar üzərində də olan işarələr yenə də insanların dini, dili, mənəvi dəyərləri, milli mənəvi dəyərləri haqqında da məlumata sahib olmağa kömək eləyir. Belə, ümid edirəm ki, qaranlıq qalan bir məqam olmadı. Elə isə özünüzə yaxşı baxın.